Hər kəsdən xahişimiz kanalımıza abunə olaq və zınqırıq düyməsini aktiv edək. İsrail buna bir fürsət kimi baxır. Süleyman məbədini qurmaq istəyirlər. Bunun qarşısını İslam dünyasının flaqmanı olaraq alacağıq. Bunu Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının birinci müavini Numan Qurtulmuş deyib. Əvvəlcə diplomatiya, İsrailin faktiki olaraq dayandırılması üçün başqa bir yol yoxdur. Bütün beynəlxalq təşkilatlar hərəkətə keçməlidir. Bölgədə sülhməramlı qüvvə qurulmalıdır. Prezidentimiz hazırda diplomatik hücumdadır. Gələcəkdə də faktiki bir müdaxilə olacaq. İsrailin xəyallarından asılı olmayaraq, Türkiyə tarixi rolunu oynamağa davam edəcəkdir, Qurtulmuş qeyd edib. Tmanisi rayonunda baş vermiş insidentlə bağlı istintaq davam edir. Qarşı durma ilə bağlı hələ heç kim həbs olunmayıb. Bu sözləri jurnalistlər açıqlamasında Gürcüstanın Daxili İşlər Naziri Vaxtan Qomilari söyləyib. Nazir bildirib ki, qarşı durmada iştirak edən bir neçə şəxs hazırda polis bölməsində saxlanılır və onlar dindiriləndən sonra sərbəst buraxılacaq. İnsidentlə bağlı istintaq davam etdirilir. Onun sözlərinə görə tərəflər arasında mübahisə başa çatıb və barışıq əldə olunub. Bununla belə əlavə polis qüvvələri bu gecə ərzində Tmanisidə qalacaq deyə Qomilari vurğulayıb.